Hesab edirəm ki, hər il olduğu kimi bu ildə bəlli faiz müəyyən edildikdən sonra fevral ayı ərzində pensiyacıların pensiyaları indeksləşdiriləcək. Fevralın ödənişi aparılan zaman pensiyacılar fevral ayının pensiyasının həm də yanvar ayı üzrə hesablanmış artımla birlikdə alacaqlar. İqaz trendə istinadən xəbər verir ki, bunu Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin Sosial Təminat Siyasəti Şöbəsinin müdürü Babək Hüseynov deyib. Onun sözlərinə görə indeksləşdirmə yanvarın 1-dən hesablanacağı üçün artım da yanvarın 1-dən hesablanacaq. O yanvar artımlarının fevral ayının pensiyası ilə birlikdə bank hesablarına götürüləcəyini açıqlayıb.